bu dəqiqədə, bu vədədə istəyirəm sizə maraqlı bir şöhrətimiz haqqında, seratolumuz haqqında çox gözəl ətraflı məqamları çatdıraq. Daha sonra yenidən elə burada, Oyan Azərbaycanda gözəl bir təhsil mərkəzi ilə final təhsil dərdanəsi ilə bərabər söhbət edib, Rəvanın da canlı ifalarına feyziyyəb olacaq. Uşaqlar cəmiyyətimizin sabahıdır. Onların qayğısız böyüməsi, yüksək standartlara cavab verən təlim, tərbiyə və tibbi xidmətlərlə təmin edilməsi, əlverişli sosial mühitdə fiziki və mənəvi baxımdan sağlam yetişməsi, habelə öz istedadlarını nümayiş etdirmələri üçün zəruri şəraitin yaradılması bizim əsas məqsədlərimizdəndir. Bu baxımdan uşaqların sağlam böyüməsi üçün seraton keçi buynuzu bəhməzi əvəz olunmaz qida əlavəsidir. Uşaq praktikasında, yəni uşaqlar müalicəsində mən bir pediatr olaraq daha çox üstünlük verirəm təbii vasitələrə. Çünki uşaqlar kimyəvi maddələrdən nə qədər uzaq olsalar, o qədər yaxşı olar bizim üçün. Onların ileriki dövrlərdə xəstəliklərlə tez-tez qarşılaşma riskini də azaldır. Belə bir təbii vasitələrin biri də seratondur. Mən ona tez-tez müraciət edirəm. Çünki seraton təbii vasitəsi həm bir qida məhsulu olaraq, həm də uşaqların bir çox xəstəliklər müalicəsində çox effektivdir. Keçi buynuzunun ən böyük xüsusiyyəti nəfəs darlığına qarşı olduqca təsirli olmasıdır. Allergiyanın səbəb olduğu nəfəs darlığı problemlərində uğurla tətbiq oluna bilər. Valideynlər çox arxayınlıqla allergiyası olan uşaqları belə seraton keçi buynuzu bəhməzi ilə bəsləyə bilər. Bir çox bəhməzlər, təbii məhsullar uşaqlarda allergik reaksiyalar verə bilir və biz onları 1 yaşına qədər verilməsini tövsiyə etmirik. Yalnız seraton bu təbii məhsul olaraq o bir uşaqlara heç bir allergik reaksiya vermir. Əksinə, allergiyalı uşaqların allergik bronxit, bronxial astma kimi allergik xəstəliklər müalicəsində tövsiyə olunur, həm də davamlı olaraq. Seraton keçi buynuzu bəhməzi uşaqların qida rasionunda da bir çox süni şəkərli məhsulları əvəz edə bilər. Onun tərkibində elə maddələr var ki, sırf bronxların, ağciyərlərin təmizlənməsində birbaşa rol oynayır. Necə ki, bu seraton keçi buynuz bəhməzi o 90% ağciyər xərçəngindən müdafiə etmək qabiliyyətinə malikdir və belə götürdükdə onun ağciyər və bronxları qorunma xüsusiyyəti daha çoxdur. Bu bəhməz dərman tərkibli deyil, yəni təbii qida əlavəsidir. Uşaqların fiziki inkişafında önəmli rol oynayır. Ağır dərs yükünü qaldırmaqda çətinlik çəkən məktəbli uşaqlarınıza da bu bəhməzi içirin. Həmçinin məktəb yaşlı uşaqlarda, məktəbə qədər uşaqlarda dərs yükünü nəzərə alaraq onlarda fiziki, həm də zehni yorğunluq olur. Bu halda da bunun bir güc enerji mənbəyi olaraq, bir stimul olaraq uşaqlara vermək olar. Yəni onun tərkibindəki vitaminləri, mikroelementləri, enerji dəyərini nəzərə alaraq analarımız uşaqlarının gündəlik rasionunda bir çay qaşığı, 5 milli, yəni bir dolu çay qaşığı gündə 2 dəfə olmaqla 3 dəfə də olar uşaqlarına verə bilər. Seraton keçi buynuzu bəhməzinin yalnız uşaqlar üçün deyil, həmçinin yetişkin insanlar üçün də faydaları sonsuzdur. Belə ki, seratonun hamiləlik dövründə istifadəsi sizin gələcək körpənizin sağlamlığının zəmanətidir. Hətta ulduzlar da seratonu sevir.